Sabahınız hayır olsun değerli Güney izleyicilerimiz. Yeniden sizlerin karşınızdayız. Çok sayılı isteklerinizi nəzərə alaraq, Ləman xanımı gətirdiyi sizler için Güney'in bütün fiyalarında endirim eləməyə. Görək, nə endirim eləyirsən? Salam, necəsiniz? Hamınızı salamlayıram. Həmişə xanımlara endirim eləyirik. Bu dəfə də dedik, bəylər üçün eləyək. Çünki həmişə narazılıq edilməkdir qızlara, hara baxırsa endirim nə bilir, nədir, odur, budur. Biz de bu 55 manat olan bütün gördüğünüz kurtkaları elədiyisiniz için cəmi 30 manata. Baxa bilərsiniz, hər cür modelimiz və hər büstü, hər cür rənglərimiz var. Modelləri göstərmək istəyirəm sizə. Belə bir modellərimiz var. Qədrimi bilin, bugün siz için 55 manatdan kurtkaları indirmişəm. Heç yerdə belə indirim yoxdur ya. Bəli, ancaq və ancaq günə indir. Rənglər, modellər. Fürsətləri qaçırmaq olmaz. Bugün möhtəşəm bir fürsət əlinizə düşüb endirimi. Bu filialımız Günel Ticaret Mərkəzidir. Bütün filiallarda gəlib bu kutqalardan tapa bilərsiniz, bu modellərdən. Amma hal-hazırda bu olduğumuz filialımız, hal-hazırda olduğumuz filial Hövsandadır. Ümumiyyətlə, əgər nağd pulunuz yoxsa, kreditlə dəyişir.